İnsanların ən köhnə və ən əhəmiyyətli gözəllik problemlərindən biridir. Psixoloji problemlər, fəsil dəyişiklikləri, genetik xüsusiyyətlər saçların tökülməsinə səbəb olur. Bəs saç tökülməsinin qarşısını almaq üçün nə etməliyik? Bu suala cavab tapmaq üçün Nərgiz Tibb Mərkəzinə yollandıq. Mərkəzin baş həkimi Məlahət Qəhrəmanovanın sözlərinə görə, saçlarınız sürətlə tökülürsə, mütləq həkimə müraciət etməlisiniz. Çünki saçların tökülməsinin səbəbi hər hansı bir daxili orqanın xəstəliyi də ola bilər. Saç tökülməsinin əsas səbəblərindən biri həm daxili orqanlarda gedən patologiyalardır və yerli olaraq bir çox demək olar ki, dərinin problemləridir ki, bu da saçların tökülməsinə gətirib çıxarır. Burada yağlı sebariya, quru sebariya, dəmirovlar, istər bir çox qabıq vermə və səpqilərin olması, patogen mikrobların olması, göbələyin olması bu kimi hallarla tez-tez rast gəlmək olur. Və biz saç tökülməsi dedikdə, biz mütləq saçların müayinəsinə nəzər salmalıyıq və saç müayinəsi gördüyümüz bu tipli saçlar, saç dibində əgər bu cür yağlılıq olarsa, kəpək olarsa, təbii ki, bu dəridə yaranan problemlər saçın tökülməsinə gətirib çıxara bilir. Bəzən görürsünüz ki, belə insanlar var ki, dərini də olan patologiyaları görmədən, baxın bu saçın diblərinə, burada olan bu cür yaralar, bu cür səpqilər, bu cür kəpək, yağlılıq, təbii ki, burada dərinin funksiyası pozulur və həmin saçların tökülməsi daha da sürətlənə bilir. Ümumiyyətlə, biz saçların müayinəsində tək bu deyil, daxili müayinələrə də nəzər yetirməliyik. Saçların tökülməsi müvəqqəti və ya daimi olur. Saçların müvəqqəti tökülməsi zamanı saçın kökü və soğanağı saxlanmış olur. Bir müddət keçdikdən sonra saç yenə də uzanmağa başlayır. Saçların davamlı tökülməsi zamanı saçın kökü və soğanağı tam şəkildə məhv olaraq çapıq toxunması ilə əvəz olunur. Mütəxəssis bildirdi ki, bu halda isə yalnız nərgiz balzamlarının köməyi ilə itirilmiş saçları bərpa etmək mümkün olur. Tam keçəlləşmiş saçlar var və bu keçəlləşmiş saçlarda bugün bizim Nərgiz klinikasında tam müalicəsi aparılır. Təbii ki, biz həmişə deyirik ki, əgər saçda tökülmə varsa, ümumiyyətlə biz birinci növbədə ilk öncə düzgün diaqnostika sayəsində bütün istənilən saç tökülmələrinin tam bərpasını həyata keçiririk. Nərgiz klinikasında aparılan müalicələr sırf təbiidir. Tam təbii olduğu üçün heç bir kimyəvi qatqısı olmadan burada göstərilən həmin bitkilərin sayəsində həm antiseptik təsirə, həm də ki, demək olar ki, yerli müalicələrin saç kökünün, soğanağının tam sağlam olması üçün burada uzlaşan bəzi bitki növləri var ki, onlar yeni tüklərin əmələ gəlməsində tam effektiv nəticə verir. Ümumiyyətlə, stres saçlara mənfi təsir edir. İstər ciddi psixoneuroloji xəstəlik, istərsə də daimi gərginlik vəziyyəti saçlara məhvedici təsir göstərir. Biz bilirik ki, ən çox saçın yerli səbəblərdən tökülmələri var. Bununla yanaşı biz demək olar ki, aparılan müayinə və müalicələrdə daha effektiv nəticə almaq üçün mütləq daxili orqanlarda gedən patologiyaları nəzərə alırıq. Testosteronun yüksəlməsi ən çox kişilərdə daha çox rast gəlinir. Bilirik ki, androgen tökülmələr çox-çox tez-tez rast gəlinən bir mövzudur. Həmçinin də irsi faktorları biz nəzərə alırıq. İstənilən saç tökülməsində demək olar ki, müalicə etmək mümkündür. Sonda onda qeyd edək ki, ağır, xüsusən də infeksion xəstəlik, zəhərlənmə, psixotravma, ağır həyəcan, uzunmüddətli yorğunluq sonrası da saçların tökülməsi sürətlənə bilər. Odur ki, özünüzü bu kimi problemlərdən qoruyun. Profilaktik olaraq saçların daha canlı, daha gözəl görünməsi üçün, daha demək olar ki, onların həcimli olması üçün və yeni tüklərin əmələ gəlməsi üçün bizim balzam və gellərdən istifadə etmək kifayət edir. Nərgiz balzamı saç tökülməsində əvəz olunmaz var.